Dəyərli izləyicilərimiz, əla qiymətə əşyaları ilə bərabər satılan gözəl bir mənzil satılır. Hal-hazırda olduğum isə mənzilimizin qonaq otağıdır. Şəxsi istifadə üçün təmir olunub. Alıb həmən kirayə də verə bilərsiniz. Hazır, yəni mənzildir. Bütün əşyaları ilə bərabər satılır. Mənzilimizin qonaq otağı. Qonaq otağı tanış olduq. Burada yerləşir yataq otağı. Otaqların ölçüləri kifayət qədər genişdir. Xırdalan şəhərində yerləşir. Məktəbə, bağçaya, dayanacağın tam yanında. Bura balkonu, kombisini görürsünüz. 12 mərtəbəli tam yaşayışlı binanın yerləşir. 2-ci mərtəbəsində 58 kvadrat metrdir. 70 min manatdır qiymət. İndirim nəzərdə tutulub. Əmlakçı ilə əlaqə saxlayın. Gəlin, baxın. Əla qiymətə təşrif olunur. Sağ olun.